Tamam şaşırmayacaksın. Ha, əcəbəyim. Sən kimdən gəldin buradan belə? Beynəlxalq və yerli təşkilatların verdiyi statistik göstəricilərə əsasən Azərbaycanda sosial-iqtisadi durum günü-gündən pisləşir. Artan qiymətlərin, işsizliyin fonunda işsizliklə barışanlar, işləmək istəməyənlər və bununla barışmayıb zəhməti ilə müxtəlif yolla pul qazanmaq istəyənlər də var. Bunlardan biri də küçə ticarətidir. Amma bu da heç də asan deyil. Qanunun qadağasından istifadə edən bəzi şəxslər buna da imkan vermirlər. Kanalımıza daxil olan bu videoda iddia olunur ki, özünü polis əməkdaşı kimi qələmə verən şəxs ticarətlə məşğul olan şəxslərdən haqq tələb edir. Sən kimdən gəlib mənim buradan? Onu yemirəm, kimsəni gəlib, mən buradan. Bazar mən baxıram bazara. Sən kimdən bazara? Hazır bazara baxıram. Gəlib deyib bazara baxıram, bura bazarına baxıram. Özü də polis cibindən çıxardır, çağırdığını göstərir. Vəsiqəsini.